olmasına kömək edir. Bitki mübadilə proseslərini yaxşılaşdırır, piylərin parçalanmasını sürətləndirir. Bu səbəbdən arıqlamaya müsbət təsir göstərir. Jenşen dərinin vəziyyətinə çox müsbət təsir edir. Dəridə mübadilə prosesləri və qan devranını yaxşılaşdırır, hüceyrələrin yeniləşməsini sürətləndirir, dərini daha dartılmış və elastik edir. Həmçinin qaraciyər, böyrək, mədə bağırsaq, ağciyər xəstəlikləri, revmatizm, həmçinin ağır infeksion xəstəliklərdən sonra istifadə olunur. Jenşin şiş hüceyrələrinin inkişafını dayandırır, faktor NF-KB-ni ləngidir, çox saylı onkogenlərin aktivliyinin qarşısını alır. Bütün bu məlumatlardan göründüyü kimi, jenşen doğrudan da ölümdən başqa bütün xəstəliklərin çarəsiymiş. Siz Sibir şirkətinin təbii Sibir jenşeni və faydalı əlavələrlə hazırlanmış yoxum jenşendən istifadə edərək öz sağlamlığınızı bərpa edib ömrünüzü uzadacaqsınız. Sizə Sibir sağlamlığı arzulayıram.